Sən heç əriyi alınam tacikdə ki, tək əsatma pulunu verib alacağım mən. Oradan uşaqlar mabir bak. Allah'ın neymətidir. Deyirəm, bizim o boyda generalımız Allah'ın neyməti döydü mü? Bir belə oğullarımız qırılır, Allah'ın verdikləri döydü mü? Canlı canlı hamısını onun çox adam başa aldı. Düşmür, onun çox adam düşmür. En azından maddi de şey, ziyan bıraktı ermənilərə. Sağ ol, sağ ol. 13 yıldan etibarən Azərbaycan-Ermənistan sərhədinin Tovuz sahəsində baş verən döyüşlərdən sonra Rusiyadakı azərbaycanlılar erməni iş adamlarını bazarlarda boykot ediblər. Moskva şəhərinin Food City bazarında olan azərbaycanlı iş adamları bundan sonra bazarda erməni məhsullarını almayacaqlarını elan ediblər. Bundan əlavə də ermənilərin pərakəndə aldıqları meyvələri də qabaqcadan alıb məhv edirlər ki, bu da ermənilərə kifayət qədər ciddi ziyan vurur. Gördüyünüz kimi, kardeşler, bura Safisk bazadır. Taciklerde kalmıştı 10 yeşim var. Bunun da, bak bu gördüğünüz kimi tozlu balası. Bak bunu aldık. Tökürük Musra. Yani ermeni malı satılmayacak bazada. Şimdi 6 kilogram. Tabi. Əxla, əxlamsını, sonra parıb satmasın. Hələ bir dil də var, madəyə bol satmaq olmaz deyilir. Deyilim, cebimdən pulunu verib alıb tökürəm anı. Gözünüz görür, neçə gözü ki bu. Satırlar bunu. Ağzı aşağı tök. Ağzı aşırı tök hamısın. Az. Sonra qaytarıb yığım. Az hamısın, az. Sonra onu qaytarıb yığım. Az hamısın, az. Nə lazımdır mənə? Az, ağınla az. Əriyi alınam tacikdə ki, tək əsatma pulunu verib alacağım mən. Oradan uşaqlar mabir bak. Allah'ın neymətidir. Deyirəm, bizim o boyda generalımız Allah'ın neyməti döydü mü? Bir belə oğullarımız qırılır, Allah'ın verdikləri döydü mü? Canlı canlı hamısını... Onun çox adam başa düşmür, onun çox adam düşmür. En azından maddi de şey, ziyan bıraktı ermənilərə. Sağ olun, dostlar.